Azərbaycanın qala qapısı sayılan Laçın, Azərbaycanın cənub-qərbində dağlıq ərazidə yerləşir. Şimaldan Kəlbəcər, şərqdən Xocalı, Şuşa və Xocavənd, cənubdan Qubadlı və qərbdən isə Ermənistanla həmsərhəddir. Rayon mərkəzinin Bakı şəhəri ilə şosi yol arasılığı məsafəsi 450 km, Xankəndi dəmir yol stansiyası ilə isə ara məsafəsi 60 km-dir. Laçın rayonu 18 may 1992-ci ildə Ermənistan Respublikası Silahlı Qüvvələr tərəfindən işğal edilmişdir. Azərbaycan Respublikası Rusiya Federasiyası Prezidentləri və Ermənistan Respublikası Başnazirinin imzaladığı üçtərəfli bəyanata əsasən 1 dekabr 2020-ci ildən etibarən Laçın rayonu 28 il sonra yenidən Azərbaycan Respublikasının nəzarəti altına keçmişdir. 12-ci ay 2020-ci ildə. Laçın tarixi keçmişi zəngin olan bir ərazidir. Laçın abidələri ilə hətta eramızdan əvvəl 1-2 minilliyə aid edilən Xocavənd rayonundakı Azıq və Cəbrayıl rayonundakı tağlar mağaraları ilə müqayisə edilə biləcək qədər dəyərli və nadir abidələrdəndir. 1828-ci ildə Rusiya-İran müharibəsindən sonra bağlanan Türkmənçay müqaviləsinə əsasən bölgə Şimali Azərbaycanın tərkibində Rusiyaya qatılıb. Rusiyanın himayəsi altında Cənubi Qafqaza Osmanlı dövlətindən və İrandan ermənilərin kütləvi şəkildə köçürülüb məskunlaşdırılmasına başlandı. Ancaq Laçın bölgəsinə ermənilərin məskunlaşdırılması mümkün olmadı. Azərbaycan da Azərbaycanın qərb torpaqlarına sahib çıxaraq bu torpaqlar üzərində özlərinə dövlət quran ermənilər artıq Azərbaycana qarşı yeni, daha böyük ərazi iddiaları ilə çıxış etməyə başladılar. Onlar Qarabağı Ermənistana birləşdirməsi məsələsini ortaya ataraq bir maniyə kimi Laçın rayonunu arada götürməyin yollarını düşündülər. Sovetlər dönəmində ermənilər dəfələrlə Laçın rayonunda bir inzibati mərkəz kimi layiqməyə çalışsalar da təşəbbüsləri baş tutmur. Bunun əvəzində onlar 70-80-ci illərdə Güləbirci, Cimli, Malbəy və digər kətlərin 100 hektarlarla pay torpaqlarını bütövlükdə Qara Göl yaylağını mənimsəməyə layiq oldular. Ermənistan tərəfindən işğalın nəticələrində 264 nəfər şəhid olmuş, 65 nəfər girov götürmüş, 103 nəfər əlil olmuşdur. Rayonun 6 milli qəhrəmanı vardır. Rayon üzrə 1 yaşdan 16 yaşa dək mövcud olan 24.374 nəfər, uşaqdan 18 nəfəri şəhid, 225 nəfəri əlil olmuş, 1171 nəfəri, o cümlədən 31 nəfəri hər iki valideyindən yetim qalmışdır. İşğal ilə əlaqədar rayona 7,1 milyard ABŞ dolları zəyərində ziyan dəymişdir. Azərbaycanın qərb torpaqlarına sahib çıxaraq bu torpaqlar üzərində özlərinə dövlət quran ermənilər artıq Azərbaycana qarşı yeni, daha böyük ərazi iddiaları ilə çıxış etməyə başladılar. Onlar Qarabağı Ermənistana birləşdirməsi məsələsini ortaya ataraq bir maniyə kimi Laçın rayonunu arada götürməyin yollarını düşündülər. Sovetlər dönəmində ermənilər dəfələrlə Laçın rayonunda bir inzibati mərkəz kimi layiqməyə çalışsalar da təşəbbüsləri baş tutmur. Bunun əvəzində onlar 70-80-ci illərdə Güləbirci, Cimli, Malbəy və digər kətlərin 100 hektarlarla pay torpaqlarını bütövlükdə Qara Göl yaylağını mənimsəməyə layiq oldular. Ermənistan tərəfindən işğalın nəticələrində 264 nəfər şəhid olmuş, 65 nəfər girov götürmüş, 103 nəfər əlil olmuşdur. Rayonun 6 milli qəhrəmanı vardır. Rayon üzrə 1 yaşdan 16 yaşa dək mövcud olan 24.374 nəfər, uşaqdan 18 nəfəri şəhid, 225 nəfəri əlil olmuş, 1171 nəfəri, o cümlədən 31 nəfəri hər iki valideyindən yetim qalmışdır. İşğal ilə əlaqədar rayona 7,1 milyard ABŞ dolları zəyərində ziyan dəymişdir. Bəli, bugün tam əminliklə qeyd edirik ki, Laçın rayonunun işğaldan azad olması tarixi bir hadisə olaraq, dekabrın 1-də Ermənistanın işğal altındakı Laçın rayonu öz yurisdiksiyasına qaytarıldı. Azərbaycan, Ermənistan qoşunları və qanunsuz məskunlaşan ermənilər sayca 7 rayondan çıxarmaqla Dağlıq Qarabağ ətrafında işğala məruz qalmış bütün ərazilərin azad edilməsi başa çatdırdı. Beləliklə, Azərbaycan sentyabrın 7-sində başlayan 2-ci Qarabağ müharibəsini hərbi siyasi yolla 44 günə bitirdi və Azərbaycan Vətən Müharibəsinin 44 günü 4 rayonumuzu Cəbrayıl, Füzuli, Zəngilan, Qubadlı, həmçinin Şuşa şəhəri, Hadrut qəsəbəsi, Dağlıq Qarabağdakı bir çox torpaqlarımızı hərbi yolla işğaldan azad etdi.